Təqdimat mərasimində yazıçılar, şairlər, müəllifin dostları və ailə üzvləri iştirak edib. Ön söz, 15 hissə və epiloqdan ibarət əsər 300 tirajla Ziya nəşriyyatında çap olunub. Mən bugün həyəcanlıyam, ona görə çox danışa bilməyəcəm. Amma ümid edirəm ki, kitablarım oxucularına çox xoşlarına gələcək, məni kitabdan tanısınlar. Orijinalı rus dilində yazılan əsərin redaktoru Sevda Mikayıl qızı, dilimizə tərcümə edəni isə Günel Xəzəldir. Kitab əvvəlcə çox sakitliklə başlayır. Rəvan həyatı, müasir həyatın personajlarımız da hansı ki, müasir həyatda doğrudan da var. O, hər kəs öz işindən, öz yoluna gedir və günlərin bir günündə bir hadisə baş verir. Bu, sosial şəbəkə ilə əlaqəlidir və sosial şəbəkədə pərdə arxasında nələrin baş verdiyi asta-asta pərdə qalxdıqca bizə, adi oxucuya, adi abuvat elə belə məlum olur. Mən romanı oxudum və gördüm ki, nəinki bunu tərcümə eləyə bilərəm, hətta bunu tərcümə eləmək mənim ədəbiyyat üçün borcumdur. Ona görə ki, bu roman Azərbaycan qadını və Azərbaycan gənclər üçün çox şey verəcək. Əsərdə hekayə bir araşdırma ilə məşğul olan və bu müddətdə çox maraqlı hadisələrlə üzləşən Fatimə adlı gənc qəhrəmanın ətrafında cərəyan edir. Qeyd edək ki, İnternet Cənnəti müəllifin bədii mövzuda qələmə aldığı ikinci kitabdır. Kamal Yaşar, Çingiz Qəniyev, Bakı.